Mən birinci Avropa oyunlarında iştirak edəcək bütün idmançılara uğurlar arzulayıram. Qoy güclü qalib gəlsin, yaşasın Azərbaycan! Avropa oyunları Avropanın hər yerindən gələn 6000-dən çox idmançı arasında keçiriləcək çox şaxəli idman yarışıdır. Oyunlar Avropa Olimpiya Komitələri tərəfindən hazırlanıb və idarə edilir. İlk Avropa oyunlarının keçirilməsi haqqında qərar 8 dekabr 2012-ci il tarixində Avropa Olimpiya Komitələrinin 41-ci Baş Assambleyasında verildi. Baş Assambleyada 49 Milli Olimpiya Komitəsi iştirak edirdi. Məhz bu tədbirdə 2015-ci ildə tarixdə ilk Avropa oyunlarını keçirmək hüququ Azərbaycanın paytaxtı Bakı şəhərinə verildi. Avropa oyunları, Asiya oyunları, Pan Amerika oyunları, Ümum Afrika oyunları və Sakit Okean oyunlarından sonra keçiriləcək sonuncu qitə oyunlarıdır. 2015-ci ildən etibarən hər bir qitənin Olimpiya ənənələrinə uyğun qitə oyunları olacaq. Avropa oyunlarında 16-sı Olimpiya və 4-ü qeyri-Olimpiya olmaqla cəmi 20 idman növü təmsil olunacaq. Ümumilikdə 253 medal uğrunda mübarizə aparılacaq. Kamandan ox atma, atletika, voleybol, boks, velosiped idmanı, judo, atıcılıq, üzgüçülük, stolüstü tennis, taekwondo, triatlon və güləş daxil olmaqla 12 idman növü üzrə Rio 2016 yay olimpiadasına təsnifat imkanları veriləcək. Gəlin, biz də ölkəmizin dünyada tanıdılması üçün çox böyük fürsət olan Bakı 2015 Avropa oyunlarının ən gözəl şəkildə keçirilməsi üçün var gücümüzlə səy göstərək. Bu işdə dövlətimizə yaxından dəstək olmaq hər bir azərbaycanlının vətənpərvərlikdən doğan borcudur. Gənclərin mənəvi inkişafı ictimai birliyi olaraq biz də öz növbəmizdə ölkəmizin bu sınaqdan ən gözəl şəkildə çıxması üçün bütün gücümüzlə çalışır və hər kəsi bu gözəl məqsəd üçün dövlətimizə yaxından dəstək olmağa çağırırıq. Unutmayaq ki, dövlətimizin hər uğuru Azərbaycanın dünyadakı nüfuzunun daha da artmasına, digər ölkələr tərəfindən yaxından tanınmasına səbəb olacaqdır. Bu uğurlarda az da olsa rol oynamaq isə çox böyük şərəfdir.